oğullar, qızlar olacaqsınız. Hər biriniz və Gülbəniz anamızda bilirəm ki, hər zaman nəzarətdə istəyəcək sizləri. Necə oxuyursunuz, necə rəftar edirsiniz. Mən onu gözlüylə. İnşallah, Allah'ın izniyle. O da çaldı ki, aslanımızın inşallah mahnısı hazırdır. Birazdan dinleyeceksiniz. Biz anamız o mahnını dinlemeyip gözlüyordum bu günler için. Mahnı aslanın ad günü için, ayrı için yazılır. Ama ben elə bir səbirsiz oldum. O haftalar həvəstimdə Allah olacaq. canı sağ olasın. Uşaqlar da eşitsinler. Aslında məqsədim oldu. Aslanımız üçün yazılan əbədiyyət hükümdə parlayan zərrə kitabımız bizi görür. O kitabda Aslanın bütün fəaliyyətləri, əksli özəksini, xatirələri, atamızın susqunluğunun gözlərindəki o nisri, hər sözləri dedi mənim üçün. Həmçinin də Gülbəniz anamızın bütün Aslan haqqında xatirələri, onun qəhrəmanlığı, necə qəhrəmanlığından danışdığı hər bir kitabda öz əksini tapır. Mən onun kitabı məmnuniyyətlə sinfinizə hədiyyə edəcəyəm, Allahın izni ilə və siz orada onun şeirlərindən istifadə edəcəksiniz. Ümumiyyətlə, Aslanı siz bu kitabda tanıyacaqsınız ki, həqiqətən də Aslan İsmailov əbədiyyət işığıdır. Əbədiyyət üfüqündə parlayan bir zərbədir. Sağ olun, var olun. Eləcə də təşəkkür edirəm sədəq etməliyəm. Təşkilatçılarımıza, müəlliməyə, rəhbərinə, rəhbər xanıma öz təşəkkürümü bildirirəm ki, xanıma həmçinin təşəkkürümü bildirirəm. Bütün bizi tək qoymadı, yanımızdadır, mənəvi dayaqdır. Çok sağ olun, var olun hər birinizə, hər birinizə təşəkkür edirəm. Sizlərin başsızda. Gəlin qonağımız da var Avropada. Bu da bunun qismətidir. Yəni ki, buradan böyük bir təşkilatla gedəcək öz vətəninə, yurduna. Onları orada, düzdür, bizim dilimizi bilir. Amma göz yaddaşı deyilən bir şey var. Göz önündə sərgilərin ki, biz şəhidlərimizi necə anırıq, necə əzizləyirik. Belə. Sağ olun, var olun. Bir tane bir yanlışımız. 92. ilin şəhid analarımız Bilqeyis ananı. Bayrak bu torpaq əmanətindir. Tarixin yükünü daşıyan aslan. Sinəndə vətən var, adında güc var. Qələbə zəfərin yaşadan insan. Zəfərə çağırır vətənin səsi. Səngərdən ucalan ümid gülləsi. Qaranlıq gecəyə dönən sübh kimi. Köksündə qorxusuz sabahlar yatan. Aslanım, unutmaz bu vətən səni. Unutmaz bu eller, obalar seni. Torpaq kucakladı seni gururla.
sevdin tükenmez bitmez, kalpleri yandıran alovun sönmez. Emanet verildin bu torpağa sen, vətənin döyünən ürəyində sən. Ar bülbül nəfəs alır Qarabağda, sənin izlərin qalır torpaqlarda. İrəli çağırdı qələbə səni, şan şöhrətin yayıldı hər tərəfə.